Gençler ve İdman Nazirliği ve Azad Azerbaycan Teleradyo Şirketi takdim edir. Bugün ne günüdü? Bugün final günüdü. Nihayet ki Ford Bayard'da finala gelip çattık. Daha nelerden geçti ya Zaur? Metanet, onu deyim ki gelende aklımda çok bir dumanlı bir fikirler vardı. Bilmirdim ne baş verecek, nece olacak, neler olacak, bizi ne gözlüyor. Adeten biz bunu ekran vasitesiyle izlemişik. Ama gelenden sonra buradaki yaradıcı heyeti gördük, onların güler üzünü gördük, onların qonaqpərvərliyini gördük, mehribanlığını gördük və özümüzü çox xoşbəxt hiss elədik və inanın ki, özümüzü sanki öz yerimizdə hesab etdik. Buna görə də yaradıcı heyeti ürəkdən alqışlayıram. Alqışlayıram, doğrudan da. Və mən inanırdım ki, Azərbaycanda bunu doğrudan da etmək mümkün olacaq. Biz bunu bacardıq. Bəli, siz... Məsələ, Gənclər və İdman Nazirliyinin təşkilatı dəstəyi ilə Azad Azərbaycanda final oyununa baxacaqsınız. Ford, Bayard çox maraqlıdır. Və Mətanət, sən söylədin ki, Azərbaycan bunu deyəcək. Azərbaycan doğrudan da çox böyük işlərə imza atıb, atır və atacaq. Çünki Azərbaycan qüdrətli dövlətdir. Azərbaycan xalqı qüdrətli xalqdır. Bundan sonra hələ bizim çox uğurlarımız olacaq. Və indi vaxt itirmədən final mərhələsinə qədəm qoyan... Komandaları dəvət edirik. Komandalar! Gəlsin! Gladiatorlar! Gladiatorlar! Tez! Eş olsun sizlərə. Eş olsun mutantlar və gladiatorlar. Sənə sözüm var, sözüm var sənə. Özünü necə hiss edirsən? Finaldır. Finalda adam özünü necə hiss edir? Yaxşı insanlar! Mutantlar! Gladiatorlar! Gladiatorlar! Mutantlar! Və onu söyləyim ki, bugün artıq 10-cu həftədir. Amma 9 həftəni biz geridə qoyduq. Və siz çox qrupların, çox komandaların yarışını gördünüz. Və niyə görə məhz bu komandalar finala çıxdı, indi onu biləcəksiniz. Başlanğıcdan bəri bu komandalar iki qrupa bölünmüşdür. Birinci qrup və ikinci qrup. Hansı ki mənim yanımda ikinci qrupdan olan ən çox xal toplayan qladiatorlar dayanıb. Alqışlayırız. Sağ ol, sənə qladiatorlar. İkinci qrupda üç badan bir qızın topladığı xal. 2777 alqışlayırlar. Alqışlayırlar. İki qoşanın topladığı xal isə 3880 idi. Qladiatorların topladığı xal isə 5060! Qladiatorlar! Ona görə də onlar məhz indi finaldadırlar. Sizdə? Bizdə də belə vəziyyət yaxşıdır. Deməli, Ekstrim bizdə topladı 2400. Onları təbrik edək Ekstrimin. Sonra gəlirdi qaliblər. Qaliblər 2020 xal toplamışdı. Maşallah. Və qarşınızda duran mutantlar... 2770 xal toplayıblar. Ən güclü olar idilər, belə çıxır. Bəli, ən güclü olduqlarına görə də sizinlə qarşılaşdı. Amma burada nə baş verəcə, bax, onu deyə bilmərəm. Bəli, bəli. Və ən güclünü bugün Ford Bayard'da müəyyən edəcəyik. Diqqətiniz bizdə olsun, əziz tamaşaçılar. Elə biz ilk yarışmaya başlayırıq. Ona görə də mən Şəhriyarı göndərirəm.
Mən də ilkini göndərirəm. Və paston onları aparacaq. Gedin uşaqlar, alqışlayın buraydan. Davay, uğurlar ilkin. Biz sənə ilkin. Şəhriyar. Uğurlar uşaqlar. Sən gladiatorsan. Və bugün sonuncu dəfə mən Mr. Labula əmr verəcəm. Əmr verəcəksin? Bəli, mən əmr verirəm yalnız. Mr. Labul! Çox maraqlı bir yerdir. Uşaqlarımızı görürsünüz. Bəli. Onlar indi qala divarı ilə gedib, bunu Nigar Eldarla bərabər etmişdi. Qala divarı ilə gedib, bax oradan gördüyünüz qurğu yadındadır da bu sənin. Qurğunu götürəcək, gələcək, açacaq, kodu sizə söyləyəcək. Siz də cəhdliklə burada ax komandalar. Biz deyəcək, bizimki tez gələcək. İnşallah, inşallah. Mən istəyərdim ki, onları bir yoxlayım, görüm ki. Yoxlar, mütləq, mütləq. Uşaqlar, hazırsınız? 3, 2, 1, getdiniz! Hə, şaka! Dəstəkləmə həyəcəyə gələcəklər. Finaldır, bu çox həyəcanlıdır. Bəli, bəli, ilki biz sənə inanırıq. Aşağı baxma, çalış aşağı baxma. Aşağı baxmıyor. Baxma aşağı. İlkin aşağı baxma. İlkin geç, şaha çattı. Ayağının altına bak. Ancak ayağının altına bak, suya bakma. Neye gülürsen? Sevmek taşlar onu gıdıqlayır orada. Ay için de pis getir ha. Mən Şəhriyardan gözləməzdim. Niyə? Mən gözləyərdim. Mən Şəhriyardan məhz gözləyərdim. Şəhriyardan gözləyərdim. Nümrənindir. Hal aldı. Oho. Çox çox. Aha, aha, aha. Çəkin, mən də baxım. Oho, oho, oho. Qoy cibi və, qoy cibi və. Aysan, aysan. Aysan, aysan, aysan. Yəni necə qayıtmağını məsləhət verə bilərsiniz uşaqlar? Final günüdür. Bu açarların hər biri çox önəmlidir. Tələsmə. Aysan. Nə oldu? İlkin çattın, çattın biraz tez ol. İlkin tələsmə, əli deyil, problem yoxdur. Götür, götür. Götür, Morşik, götür. Götür, da orada bizə kodu dinə. Kod orada deyil, o gəlib burada kodu açmalıdır. Hələ ilkin hələ indi çatıb, amma bilmək olmaz, çünki bu əli büdürəyə bilər, digərini indi ola bilər. Bəlkə ilkin özünü atacaq, üzə-üzə gələcək, bilmək olmaz, hə, ola bilər. İlkin! Şəhriyar, Şəhriyar! Şəhriyar, Şəhriyar! Biraz nəsə ilkin ilişib qalın burada. Hal aldı Şəhriyar. Hə, sənə şikolat alacaq, marajını alacaq, dondurma alacaq, gəl. Gəl. Hazır ol uşaqlar, Nigar hazır ol. Nigar, rəqəmlər yəqin ki, bilirsən də. İlkin biraz tez ol. Attan, at. İlkin, gəl da, gəl. 78-42! 78-42! Yəni, niyə qışqırsan, çan vardır da. Çünki vaxt gedir, vaxt gedir. 78-42. Düz qoy, açarlar. Yo, yo, 78, 77. Bunu qaytar, bunu qaytar, bunu qaytar, bunu qaytar. Birincini qaytar, birincini qaytar. 78, 42 qaytar o. 78, 42. 42, 42. Uşaqlar, açar yana bilər, biraz tez olun. İlki! İlki! Nə oldu? Uşaqlar, açar yana bilər, tez olun. İlki! 7, 8, 4, 2. 8, 8, 8. Söv, söv, söv. Qadiyatırlar! Finalın ilk açarı sizlere! Gladiatorlar! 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 Finalın ilk açarı gladiatorlardadır. Ve açarı veririk.
Şəhriyar, necə idi orada həyəcan getmək, dırmaşmaq, hörümçək adam? Çox vaxt zavur deyirsən ki, yox, mən hündürdən qorxmuram, amma ora çıxanda artıq o rəhəm baxsan insan ki, ayda birdən ayağım burx oldu, birdən ip dözməz, yıxılaram. Amma yenə də xorbayırı xilaskarları, ilkinə də bravo. İlkin elə bir əvvəl-əvvəl qorxdun, hə? Super, orada biraz ayağım büdürədi, amma... Yerlər çaşdırdı. İlkin qorxan oğlan deyil, sadəcə... Yerlər çaşdırdı, sadəcə olaraq... Məndən zirək olanlar da var burada. Və Paspartu bizim neçə açarımız oldu finalda? Bir açarımız var, getdi inşallah. Sıfır, eybi yox, getdi. Nə başlayırıq? Biz də başlayırıq. Açar udmaq şansımız bugün finaldır. Bundan başqa bir oyun olmayacaq. Gəl görün bura. Ümidimiz sənədir. Çox maraqlı, amma olduqca biraz da çətin bir oyundur. Nə səni gözləyir? Çoxlu kisələr. Yəqin ki, sən azdan çoxdan artıq bu barədə məlumatlısan, amma bir daha xatırladım ki, həmin o belə setkanın içindən o kisələri sən çıxarmalısan və mütləq qırmızı sandıq görəcəksən, qırmızı sandıq açacaqsan, orada kisənin üstündə hansı şəhər adı yazılıb, onu oxumalısan və sonra onu tapandan sonra onu da açacaqsan və yenə də kağız çıxacaq, bax belə, o kaşiyin, ölməz kaşiyin məsələsi, onu oxşadı. Əlimizdən gələn hamısını eləyəcək. Ha, Əli! Beləliklə, əsas kisəniz ki, mən start verəcəm. Bir, iki, üç, getdi! Getdin, Əli, getdin. Siz kömək eləyin uşaqlar, kömək eləyin ki, tapa bilsin. Ancaq qırmızı yeşiyin üstündə kim boşaldı? Ortadan boşaldı, Əli. Boşaldıram, boşaldıram. Aha, bunu at. Ay, sağ ol. At. At, onu da at, Əli. Yox, o tərəfdən yox, bu tərəfdən. Bu tərəfdən. Ayağını aldı, ayağını aldı. Tez, Əli, vaxt azdır, ha. Vaxtın azdır. Az qalıb, az qalıb. Vaxtın azdır. Vaxtı var, ha, niyə tələsdirirsiniz? Vaxtı var, qardaş, rahat elə. Kisələrin üstünə bax. Hə, tapdın. Bir dənəsində, bir dənəsində götür. Aş, sağ ol. Kisəni aç. Amma onları töksəkdə çölə daha yaxşı olardı. Çünki içərdə hardan axarıq olacaq. Açar Atens! Nə? Səndədir. Atens. Atens, hə, hə. Atens. Bir-bir boşaldı. Bir-bir boşaldı. İndi qalacaq onun altında ye. O birinci boşaltmalıydı, sonra baxmalıydı. Görürsən orada Atens yazılan. Görmürsənsə at bayraq. Hədə baxaq. Attığın! Əli, Əli, attığındır. Attığın bayraq, tez çıx, tez çıx. Attığın tez çıx, attığın idi. Hə, bəli, bəli. Tez ol, tez ol, tez ol. Bəli, bəli. Əli, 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 Barcelona! Tap Barcelona'nı, tez! Barcelona içeride gir, gir onun içine, gir onun içine. Siz orada yerdekileri okuyun. Brazilya'dır, düzdür. Taptın Barcelona'nı? Barcelona değilse de aşağıdadır. Ne ne, Brazil'dir, Brazil'dir. Bu tarafta, bu tarafta. O tarafı görmüyor, yolu görüyor. Ali biraz tərəz, vaxta az qalın. Vaxt çox azdır. Vaxt azdır, Əli. Əli, vaxt çox azdır. Yox, getdi bu. Baxmayacaq. Bəlkən burdadılar. Əli, çıx, Əli, çıx, Əli, çıx, çıx, çıx. Bayırdakılara bax. Yerdəkilərə bax, yerdəkilərə bax. Çıx, çıx. Yox, çıxsın. Çıx, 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 Əli, çıx. Çıxsın, çıx. Çıx. Alınmadı. Əli çıxır və hələ arxasınca da baxır, bəlkə yerdə qalır. Bəlkə yerdəyir. Əli, nə çətinliyi yaratdı sənə onu tapmağı, nə çətinliyi yaratdı?
Yəqin ki, dərində idi da ona görə. Nə dərində idi? Okeanın dərində. Bəli. Eybi yoxdur, eybi yoxdur. Əməlli başda təngə nəfəs oldun. Heç nə olmaz. Heç nə olmaz, əlbəttə ki. Mən sənə deyim ki, ən çətin yarışmalardan biri budur. Hiç mən görmədim ki, bu oyunda bir kimsə açarı oradan tapsın. Eyb etməz, amma biz neyin əməliyi pastonu? Nə qədər açarımız var? Onu keçir mənim boynuma gedək. Getdi, eybi Getdi. Murtar, Murtar! Gladiatorlar, gladiatorlar! Eşq olsun gladiatorlara. Və hal-hazırda yanımda gladiatorlar da əziz tamaşaçılar. Mən onları gətirmişəm bu mərtəbəyə. Fard Bayardın bu mərtəbəsində bir çox maraqlı bir otaq var. Ora mən zabiti göndərmək istəyirəm. Oo. Zabit, getməzdən öncə bu əlcəkləri sənə geyindirək. Qabaqdan qış gəlir. Qışa hazırlığın lazımdır. Əllərin soyunmasın. Biraz boks əlcəklərindən fərqlidir, amma yəni, boks əlcəkləri yaxşıdır, yoxsa bu əlcəklər yaxşıdır? Əlcəksiz daha yaxşıdır. Əlcəksiz daha yaxşıdır, amma burada əlcək lazımdır. İçəridə böyük bir xəncər var, yerə sancılmış. Birinci o xəncəli çıxaracaqsan, artıb çıxardandan sonra isə kəndiri kəsib açar əldə eləmək lazımdır. Buna qol gücü lazımdır. Hazırsan? Bizdə elə səndə ən yaxşı nəyəsə. Zeyb şoxlarsınız. Hazırsan, Zabit? Hə, qardaş. 3, 2, 1... Sənə inanırıq. Finaldı bana, Ford Bayardı, çox maraqlı. Get, aktarın. Bax, getdin, getdin, getdin. Gələcək sənə, maniyon zaman qarıq. Haradadır? Götür qılıncı. Çıx üstə, üstə çıx, üstə çıx, kötüyün üstə çıx. Kötüyün üstünə çıx. Çıx kötüyün üstünə. Tez, çıxar da onu. Tərpət sonra, tərpət, sağa sola tərpət, ay sağ ol, sağa sola tərpət. Sağa sola tərpətə, tərpətə çıxar. Bu çıxan şeydir bu. Çıxar, sağa sola elə, elə çıxır o. Ay sağ ol, çıxar, çıxar. Sağa sola, sağa sola. Əla, əla, çıxır, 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 dart, amma eyni zamanda dart, eyni zamanda dart. Dartmalı. Əla, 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 əla. Əla, bacardı. İndi kəndiri kəsmək lazım. Ay, zəbi, zəbi. Excalibur səndədir, indi gel. Nəfəs al, nəfəs al, nəfəs al, əla. Kəs. Kəndiri kəsmək lazımdır. Ucadan, hündürdən. Əla, biraz da, vır, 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 tələsmə, mən deyəcəm. Yalaç, yalaç! Eyni yerə vur, eyni yerə vur, qaqaş! Eyni yerə vurma. Yalaç, yalaç, yalaç! Eyni yerə vurma, qaqaş. Çevir! Burası taktikanı yaxşı bilincəm. Bildirək. Çevirirlər. Yalaç, vur, sürt vur! Bərk vur, bərk vur, ay sağ ol! Vur, vur, eyni yerə vur! Əla! Vaxta da baxırıq inşallah. Vaxta da baxırıq. Vaxta az qalb, tez elə. Vur, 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 vur. Vur, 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 vur. Baxdan sana, vur. Ay sağ ol. Vur. O bunu bacarını aldı. Vur. Bacaracaksan. Sen bunu bacaracaksan. Vur. Az kaldı, vur. Vur. Vur, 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 vur. Vur, vur, vur. Vur, vur. Ela, vur. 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 Az kaldı. Çevir tezini, biraz çevir, sürətli çevir. Vaxta çox az kaldı. Çıxar, çıxardın, çıxardın. Gəl, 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 gəl. Çıxın, vur, vursun. Yoruldu, Zahvit yoruldu. Hər şey yaxşıdır. Narahat olma. Mən deyirəm yəni ki, uşaqlar, bu qədər də həyəcanlı olmayın. Mənə elə gəlir ki, ən azı 2 dəfə də vurmaqla, 3 dəfə də vurmaqla əldə eləyə bilərdin sən onu. Nə çətin idi sən onu? Çıxartmaq. Yəni, onunla getdim. Amma düşünürəm ki, Kənan biraz səni çox həyəcanından səni tələsdirdi biraz. Çünki Kənan səni bu qədər tələsdirməsəydi, bəlkə də sən onu kəsəcəydin. Mən onu tanıyıram, biraz ağır adam. Oteldən səndə zəhət 11-ə qədər. Zabit, nə ağır gəldi sənə ki, bu alınmadı? Çıxartmaq biraz vaxt apardı ona görə. Bəs kəsmək necə idi? Kəsmək bir şey qalmamış ki, az qalmış. Sadəcəl olaraq, elə bir şey vurdu, eyni demək olar, bir yerə vurmaq lazım idi, mən biraz səhv vururdum. Yerini itirdin, xəncər ağır idi ona görə, yoxsa? 25 yıl oldu. Yox, xəncərdə problem yox idi. Əla uşaqlar, hələ bu başlanğıcdır, son deyil, finaldayıq biz. Qladiatorlar! Qladiatorlar! Paspartu, neçə açarımız var? Bir açarımız var, getdik paspartu, uşaqlar, getdik. Thank you.
Uzaqdan elə səslər gəlir ki, mən vahiməyə düşürəm. Mən qorxardım bura getməyə. Kim qorxmur? Mən. Bizim qızlarımız. Bəli. Könüllümüz tapıldı. Mən zarafat elədim, orada heç nə yoxdur. Zəhra gedəcək, necə lazımdır? Bizə kod gətirəcək. Mütləq bizə kod lazımdır. Çalışacağım. Çalışacaqsan açar. Mütləq nəzərə al ki, onların artıq bir açarı var. Bizə Zəhra açar lazımdır, sənə uğurlar. Zəhra, kimi lazımdır, özün qorxut orada. Başa düşdün. Beləliklə, bir, iki, üç, get, get. Zəhra, başla. Ama bir nəfər kömək eləsin. Oldu, oldu. Sizimiz qarışmasın. Zəhra, biraz tez ol, biraz tez. Biraz tez tez Zehra. Tez ol biraz, tez tez. Biraz tez, biraz tez. Tələs. Tələs, tələs. Evdə pomad axtarmırsan. Biraz tez ol. Qorxu dağıdı bura. Biraz tez, biraz tez. Dağı dök, davay, tez ol. Dağı dök yerə hamısın. Aç, aç onu. Aç onu. Ha, fıra, fıra, qorxma. Qorxma. Açma. Başından vur Fərid kimi. Dolablara bak. Dolablara. Öyle skreç çıksa bak ondan bak. Onu daha korkacak. Tərəz, kafa aç kal. Tez ol, tez ol, tez ol. Ediyor, ediyor, korkma. Korkma, tez ol. Orada olabilir. Onlar hamısı seni korkutmak içindir, korkma. Zara, ilişme bir yerde. Şkaflara bak, belli, belli, bak oralara. Bak, bak. Bak oraya. Peki, masanın üstüne. Nökte, nökte, 42. Neçə? Nökte, nökte. 42. Nokta nokta 42. Axırda 42. Axtar, axtar hala. İkincini tap, tez. Tez, tez, ikincini tap. Biraz tez ol, Zəhra, vaxt yoxdur. Tez, tez, biraz tez, tez ol. Əlləşmə orada. Tez elə, tez elə. İkincisi harda ola bilər? Düz böyük şkaflara bak, bəli, bəli. Hə, hə, biraz da harca, baba. Bak, bak. Aşağıdakı, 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 aşağıdakı dolaplara bak. Bəli, bəli, hə, hə. Aşağıya bak. Onun aşağısı. Düz gəl, çatdın o aşağısı. Düz gəlmişsin, da düz gəlmişsin. Qayıt o şkafın yanına. Yoxdur. Ay, Zəhra. Qayıt o şkafın yanına. Qayıt o şkafın yanına aşağı bak. Arxanda, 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 arxandakı şkaf, arxanda. Bəli, bəli, hə, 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 aşağı hissələrinə bak. Bak, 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 bak. Bak ona orada. Biraz da sağa git. Skeletin içine bak. Skeletin içine bak. Skeletin içine bak. Tez ol, tez ol. Skeletin altında, skeletin altında. Skeletin altında, skeletin altında. Ayak tarafı, ayak tarafı. Şkaf, şkaf, şkaf. O şkafa bak, skeletin ayak tarafına bak. Yoktu, yok. Karatkaların içine bak. Tez ol. Bak, tez ol biraz. Tez ol biraz. Zehra tez ol, Zehra tez ol, Zehra tez ol. Taptım. Tez, bir de. 17, 17. 17, 17. 17 nöfte, nöfte. 17 nöfte, 17. Yaz, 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 yaz. Çık, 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 çık. Tez ol da. Neyin nedir, neyin nedir? 17, 42. 17 nöfte, nöfte. 17 nöfte, nöfte. Yan, bak, yan. 17, 42. Hopa! Çətin idi sənə onu tapmaq. Nömrəni fırlatdım. Sağda yürürsən. Hər yeri baxdım. Artıq inanmırdım ki, onun o qumun içində nəsə tapa biləcəm. Skeletin altında. Belə qorxurdum amma. Orada seriyəndə nəsə qorxdun elə bir kiş kafa açanda. Qorxuldu da. Nəsə elə bilə gördün? Nəsə elə bilə gördün orada? Uzanmışdı, belə yatırdı, mən onu durğuzum oğlum, qorxu, özü qorxu deyə, sən niyə məni durğuzdun? Aferin sənə Zəhra. Aferin, aferin, aferin. Kirsimi qırdıq, baston, neki açarımız var. Sənə, mənə, açarı mən qazandım. Təbrik edirəm Zəhra. Zəhra halaldır sənə, halaldır.
Beləliklə, beləliklə. Gəlsin mənim yanımda. Mən sən güclərin yanında duranda özümü yaxşı hiss eləyirəm. Yaxşı hiss eləyirəm. Gərginlik yaradan qalxdı. Əlbəttə ki. Arxanda bir dağ dayanıb sanki. Dağ dayanıb, bəli. Bilirəm, sən pləkən qaçmısan, yorulmusan. Əslində, yorulmamısan, maşallah, enerjin çoxdur. Mən hətta qaça-qaça deyə bilərəm ki, indi komandalar hara gedəcək? Yuxarı müdürkün yanına. Sizdən kim gedəcək? Sizdən kim gedəcək? Bizdən mən zabiti göndərəcəm. Onun vuran əli, biləyi... Döyüb eləmə, döyməyə getmirsən, söhbət elə. Amma davaya getmirsən. Söhbət elə. Peşəkar insanlar, peşəkar idmançılar küçə davasına heç vaxt girişmirlər. Ona görə də... Amma bura küçə davası deyil, bura okean davasıdır. Bəlkə də girişə bilərsiniz. Bilik davası, bilik. Amma təmin ki, Zabit, axsaqqal da ustaddır ya, qara kəmər var. Ona görə də ehtiyatlı ol. Açarı qazanmasan, Orxan müəllimin özünü götürür. Bir imkan verim, bir imkan verim ki, biz Oğlumuzu bir deyək ki, bizdən də əli gedir ora. Siz iki dənə boksör yolasam, siz ağlarım. Bugün iki dənə boksçu, iki dənə güclü idmançı. İki nəfər. Beynini çalışdırılacaq. Və beləliklə, paston. İdmançılarımızı, iştirakçılarımızı müdürkün yanına paston. Müdürkə yazığım gəlir, yazığım gəlir. İstənilən ölkənin inkişafı onun birbaşa müstəqilliyindən asılıdır. Hər bir ölkənin iqtisadi, sosial, siyasi inkişafı mütləq onun müstəqilliyi ilə bağlıdır. Voltaire. Mən Monsieur Voltaire ilə tam razıyam. Müstəqillik, bir də stabillik. Əgər müstəqillik və stabillik olmasaydı, bizim idmançılar da, Əli də, Zabit də, Fort Bayarı fəth eləyə bilməzdi. Siz də seçiminizi ona görə edin. Biz Fort Bayarı seçdik. Sizi burada görməyimiz çox şadam. Çox sağ olun. Mən həmişə sizinlə fəxr eləmişəm, çünki siz Azərbaycanın gücü, Azərbaycanın vuran əli olmuşsunuz. Çox sağ olun. Mən elə gəlir ki, sual çox sadə sualdır, çünki bu birbaşa sizinlə bağlıdır. Əgər həyəcanınız yoxdursa, sualı birbaşa verin. Bəli, idmançılarla bağlıdır. İdmançılarla bağlıdır, həm də Azərbaycan dövlətçiliyi ilə bağlıdır. Deməli, bilən o zınqırovu vursun birinci və cavab versin. Əgər düzgün olmasa, ikinci tərəfə keçir. Cavab vermək imkanı. Yaxşısı, rahatsız mı? Bəli. O rəmzdir. Rəmz. Dövlət rəmzlərindən biri. Onun salamlamadan uçan quşun yuvasını dağıdanlar var. O həmişə yüksəkliklərdə olur. Bizim dirəyimizdir. Onun üç çaları bizim üç yolumuzdur. O nədir? Bayraq. Bayraq. Bravo. Dünya çempionu Zabit Azərbaycan bayrağının Olimpiya mükafatçısı Əli Azərbaycan bayrağını həmişə uzatan insanlardır. Mən sizinlə fəxr edirəm. Və mənə elə gəlir ki, müstəqilliyin, stabilliyin qorunması üçün müdrüklüklə bərabər güc də lazımdır. Fort Bayardan mənim müdrük oyunum burada bitir. Oyunsa davam edir. Oyun həmişə var, olacaq. Monsieur Voltaire də belə düşünür. Zabit, biz başla bizi. Biz sən eləmişik, bir də sənin haqqında elə fikirləşən deyilik. Zabit, mən şoktayam, qurban olum sənə. Mən maraqlı nəcəm verim. Tamam, niyə sən Zabit'in ağzında gül? Yox, yəqin müdür pay verir. Biz səhv eləmişik. Zabit hər şey bilir, hər şey görür. Dəli uğrama. Zabit! Zabit! Dəli! Zabit! Dəli! Zabit! Zabit, gəl görün bura, qardaş. Yox, yürəyimiz patlayar, sualın cavabındır. Hamı şoktadır əslində. Deməli, sual çox bizim idmançı olduğumuza görə, bizə görə çox asandıydı doğrudan da. Bunu da bizim bilməyimiz Əli də bilirdi. Prosti, mən biraz tez vurdum. Çünki, cəld, bu bayrağımızdan bir sual idi. Çox yerləmə düşürəm. Üç rəşim bayrağımız olduğundan bizim borcumuzdur. Bravo! İdmançılar da onu bilməsə daha nə? Gladiatorlar! Bravo! Paspartu, açar veririk. Paspartu, neçə açarımız var? Yə!
İki açarımız var. Getdi paspartu. Paston, bəs bizim neçə açarımız var? Bir, nə olar? İki olar, getdi. Bacararsan. Orada ilan var. Bacararsan neler eləmişsən? Orada sarakan var. Görsən neler eləmişsən? Nigar, ben seni oraya göndermirəm. Sənə nə olub? Kim gönderir? Otaq oxşuyur. Ben seni buraya göndereceğim. Buraya göndereceğim. Yeter değil paspartu. Bacar. Bura. Ha. Hara gedirsən? Ne bilirsən? Orada sen. Başa sal. Ne olub sənə? Belə qaldı. Oraya gitmirəm. Burayı istemem. Ben hara istəyirsən? Balıqdır. Balıqdır. Valla balıqdır. Ben görmüştüm axı. İlan balığıdır. Biz televizyonda görürüz. Şahlar sakit. Nigar, burada üç otaq var cəmisi. Bura istəmirsən, ora istəmirsən, bəs səni biz hara göndərək? Göyə göndərək. Londona göndərək. Mən səni bura göndərəcəm. Silindirdir burada. Silindir? Və o silindirin üzəri ilə gedib, sən açarı əldə etməlisən. Sən bunu bacaracaqsan, mən buna əminəm. Biz də əminik ya. İnanıram. Yəni o fırlanıb yerə düşsən, bir daha qayıdıb geridən, yəni başdan başlamaq şansın var. Sən gladiator... Sən gladiator əsən. Gladiator ət. Gladiator əsən, ona görə sən bacaracaqsan. Ancaq axara bax. Hazırsan? Yaxşı, Nigar. Üç. Ayağınla nələri və bir tərpətikisində. İki, bir. Getdin, Nigar. Ehtiyatda ol, yavaş-yavaş, hiss elə. Uşaqlar, məsləhətlərinizi verə bilərsiniz. Bu açar sizə çox vacib lazımdır. Ona görə də diqqətli. Çox yavaş-yavaş. Yəni fırlanıb düşsən, bir daha təkrar qayıt. Yadındadır necə keçirdilər? Bax, sən deyilə yavaş-yavaş, ehtiyatla. Yavaş-yavaş, yavaş-yavaş, əla. Yavaş. Əla, əla. Yəni əldə eləyən kimi... Tələsmə, bu tempinə nə get? Çox yavaş teplər. Açara bax, ancaq açara bax. Çox, çox. Əlinlə ayağını ikisini eyni anda tərpən. Əllərinlə tut, ayaqları dar. Bunların iki açarı var, deməli. Bunu qazansa ki, ayaqları. Diz ortanı götür, düz ortayla, yavaş-yavaş. Silindir deyə sıfırlanmır ümumiyyətlə. Əlimin altındakı tərpənə bilər, ha? Ehtiyatda ol. Əlimin altındakı tərpənə bilər, açara bak. Yavaş-yavaş. Çatmışsan bir şey qalmayıb, qızım. Süpersən sən. Necə gözəl baxıram. Yavaş-yavaş. Əla, tələsmə, tələsmə. Bax, həmin o iki baxışlarla da gel. Sənindir, açar sənindir. Sənindir, Nican, bizə lazımdır. Getirəcək. Azərbaycan qızı bax budur. Nigar! Bravo! Süper sən. Açar artıq bizdə. Nigar, Nigar. Sənin burada qazanmadığın çox az bir oyun olubdur. Sınır içində. Burada necə idi getmək sürünmək? Çətin idi mi sənə yoxsa? Yox, yox. Məncə çox çətin olardım. Amma bilirsiniz, bir dəfə gördüm qızlarımız oynayırdı. Belə-belə görünürdü ki, çədə oradan ağırdı. Amma məncə... Ki, mən özüm axır deyiləm, ona gəlmiş. Oyun axırdı, amma mən yüngüləm. Özüm axır qızam, amma çəkim yüngül qızdır. Əhsən sizə, gladiatorlar. Gladiatorlar! Paspartu, neçə açarımız var? 2, 3, getdi! Mən də yıxılmaq istəyirəm, amma belə tutmaq olmaz. Bəli, bu otaqda nələr baş verir indi bizim iki möhtəşəm qızımız. Gəlsin bura o qızlarımız. Oba! Çox maraqlı bir otaqdır, hərdən ona paltar yuyan da deyirlər. Siz heç özünüzü paltar yuyan maşının içində təsəvvür etmişsiniz? Yox, indi edərsiniz. Təsəvvür eləmişəm. Hə, var gücünüzlə, amma çalışın ki, bax... Əlinizi vurmayın ona, çünki yıxılacaqsınız, müxtəlif travmalar ala bilərsiniz. Ona görə də özünüzdən müğayət olun. Final oyunudur, mütləq bizə açar lazımdır. Beləliklə, bir, iki, üç deyən kimi siz daxil olursunuz otağa. Həh, başlayaq. Qulağınız, qulağınız məndə olsun. İki, üç, getdiniz. Getdiniz, getdiniz. Hə, bismillah, başlayın. Yavaş, yavaş, bəli.
İkimiz de eyni. İkimiz de eyni. Birbirimize bakın eyni. Ellerle yok. Sağla. Ellerle yok. İkimiz de ayağına. Sesa bakın. Başlayın ellerle benim kaçmağa. Biraz arkaya durmak lazım ki yıkılmasınlar. Onlar böyle girmelidir. Aslında onlar süratten elemek istiyor ama... Düzdür. Tutmayın, elinizden tutmayın. Ellerle yok. Kızlar, ikimiz de el ele verin eyni vaktan hareket edin. Aklarına var hareket etsin. Birbirimizin ayağına bakın hareket edin eyni vaktan. Eyni atımlar. Bir de. Bir, iki, sol. Sen her ekibi kalanlar orada. Cebleştirin. Robotlar. Test edindi. Çok zayıf oldular. Çok. Ben dedim de burada kişi lazımdı. O güçlü, o modu demiri fırlatma lazım. Bir yerde adımlansınlar. Bunlar elə bilir ki, bütün uzalıqları adımlar. Elə deyil. Bəli. Biraz tez olun kızlar. Biraz tez adım atın. Templa. Eyni templa. Onlar özleri bilir ki, su gelmeyecek. Ha bak, su gelmeyecek. Açar da kalacak. Vaxt da keçer. İtiraz. Kızlar çıxın. Çıxın kızlar. Vaxt azaldı. Az kalın. Çıxın. Tez. Biraz tez olun. Gelsin kızlarım görün bura. Nəzərdə bir şey çatdır. Orada yazılıb minimum 100 kilo olmalı. Sən neçə kilosan ki? 50 kilo. Deməli bir 50 kilo da atmalısan. Sən neçə kilosan? 55-45 kilo da sənə lazımdır. Nə çətinlik idi? Məsələ çəki məsələsi idi orada. Birincisi, qabağına baxırsan, önünə baxırsan. Orada yumru-yumru qaroşkalar var idi. Onlar gözümün qabağında getdiyicə özümü itirirsən, gedirsən qabağa. Başın fırlanır. Hipnotizeydir. Haradadır divar, haradadır... Paston, qaroşkalar qızlarımızın başını yaman ağrıtdı. Neçə açarımız var? Cəmi bir. Ev yox, şaqla. Ev yoxdur. Getdi. Hazıram. Sənin növbəti yarışa göndərmək istəyərdim, amma... Mən qoxdum ki, yazırım gələ. Hə, hazıram. Hara deyirsən, mən. Hara deyirsən, mən. Eşq olsun, sənin qarşıda hələ çox maraqlı şeylər gözləyirlər. Amma bura mən Kənanı göndərəcəm. Kənan, gəl yanıma. Deməli, içərdə... Qaçan döşəmə. Başının üstündə... Su dolu, rəngli-rəngli su dolu vedrələr və sən onu daşıyıb qarşıdakı kolbaya tökəcəksən və açar əldə eləyəcəksən. Zabit bacarmışdı, bax sən də bacarmalısan. Zabit təcrübətlə bəyələr. Biz sənə inanırıq. Dediyim üçün də. Bu finaldır, bura Ford Bayardır və Kənan hazırsansa açarı çevirim. 3, 2, 1, start! Sağdan gir başı, sağdan başı, sağdan. Gəl, monitor. Ay. Hə, çıx. Ama tələs. Ay sağ ol. Süper. Yerə tökməsin. Ehtiyatı ip var da Allah. Yerə çox tökmə suyu. Yerə çox su tökmə. Yerə tökməsin. Axıracan gel. Qaç. Vay. Başqasını götür. Ehtiyatlı tök. Belə yox. Suyu ehtiyatlı tök. Kənan, tələsimə. Təmiz çıxal. Ələn, bax, çox. Bax, tələsimə. Bax, tələsimə. Bax elə. Əsas suyu tök. Axıracan, get, suyu tök vedrənin içinə. Axıracan. Əla, get, davam edə, az qaldı. İptən ehtiyatda ol. Su çatmaya bilər, ehtiyatda ol. Ay, sağ ol. Bir dənə, ehtiyatdan. Vaxt çoxdur, tələsmə, qorxma. Bax, başın üstünə bax. Get. Axıra kimi. Götür açarı. Yox, bir dənə. Bir dənə. Vaxt az qaldı. Var.
tələsmə, vaxtı var, tələsmə, tələsmə. Çox belə eləmə qorxuzursan. Və açarı götür. Möhteşem idin. En azı bu isti Ford Bayard'da sen serinledin. Ha, serinledin esas oldu. Nece birinci temp tutabildin, ne çaştırdın sen? İkisinde bir mahnı okurdum. Ülkelere süper. Yan yana ne kadar olmaz. Paspartu, ne çaçarımız var? Dört! Geçti inşallah! Gladiatorlar gəlir. Gələbür. Ay, mətanə. Ay, afərin. Hələ bu o vedrələrlə oyunu Kənan kimi səliqəli göstərən olmuşdu. Çox xoşuma gəldi. Kənan həmişəm zikri. Sağ ol. Mahmı okurdum. Orada küçələrə su səpmişəm. Mətiş gələndə toz olmadı. Ona görə yaxşı oldum. Bax, indi çox maraqlı bir yerdəyim uşaqlar. Aynə. Qamaqlar. Var. Ora gedər qonaqlar. Var. Mən Nigarı göndərəcəm. Paspartını göndər. Qoxma, qoxma desin sənə. O Nigarı məndəki... Aydanı. Örümçək adamı. Aydan. Yox, o antibiya adamdı. O antibiya adamdı, bu örümçək adamdı. Tarzan. Tarzan. Antibiya Tarzan. Antibiya Tarzan. Salam baba. Uşaqlar, bilirsiniz də, qamaqların üzəri ilə gedib, ən tez kim çatsa, kodu söyləyəcək, şifrəni söylüyürsünüz və ağ komanda burada şifrəni yığacaq, qara komanda burada şifrəni yığacaq və kim tez açsa açarı da o əldə eləyəcək. Aça bilməsənsə, təəssüflər sizi ilə pıs, yanacaq. Yanacaq açar. Elə də pisi olur o. Hə, çox pisi olur, ona görə də bu pisiyə görə bizə yazınız gəlsin, xahiş edirəm. Biz bu pisiyi iləmək istəmirik burada. Ona görə də sizi yola sallıq çəhəri. Buyurunuz. Allah, xanımlar. Uğurlar, qızlar. Keçirsiniz çəhəri. Uğurlar, uğurlar. Hər ikinizə uğurlar. Uğurlar. Yerinizi alırsınız. Hazırsınız. Üç, iki, bir, getdiniz. Aydındır, sizin taleyiniz aydındır. Bəli, bəli, aydan. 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 Sürüşə, sürüşə. Əla, əla, əla. Bəli, bəli, bəli. Nigar, əla. Ehtiyatlı ol, çox ağırıq vermə. Yavaş, yavaş. Dizimi gətir qabağa sonra, dizimi gətir. Qayıtmalıdır, qayıtmalıdır. Qayıtmalıdır, qayıtmalıdır. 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 Təzdən gəl, təzdən gəl. Əlində olma. Aydan. Elle de olur. Beri, beri, beri! Beri, beri! Allah, Allah! Berk'ten, Berk'ten! Elini yere vurma! Berk'ten yapma! Ay sağ ol, ay sağ ol! Dart özünü, dart! Tamam, dart, dart! Telesme, telesme, asla ol, asla, asla, asla! Telesme, telesme! Çek özme, çek özme! Telesme, telesme! Dincel, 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 dincel! Dincel! Hayran, asla! Dolaşdı, dolaşdı. Allah, çarşı etkanı. Sen nefes al, nefes al, nefes al. Hay Nicar. Telesme Nicar. Şanlar. Hayda, salla, salla. Salla, ne kadar salla. Allah, dur, dur, dur. Kızlar, Nicar kazan eliyse art olmanın qətiyyən cümləni görsənmirsiniz. Aydan. Aydan. Yaxşı mı, yaxşı mı? Aydan, elini yaxdırmadan. Şanlar, gülməkdənsə məsləhət verir. Ayaq üstə deyəmə, Aydan, ayaq üstə yox. Nicar, nəfəs al. Uzat, Aydan, əlimi uzat, bir ayaq olaq, ha? Nicar, bacaracaq. Özüm də tullan. Biraz da, biraz da uzat. Biraz da uzat. Ortaya, ortaya, tullan. Nicar, uzat, gəl dolma, yavaş yavaş. Yavaş yavaş, bunun üstüne çıkırsan, sonra onu bırakırsan. Bunun üstüne çıkırsan... Şanlar, onlar için çetindir, siz güldükçe olur. Aydan, çalışma sen. Telesme, Nicar, telesme, nefes al. Darıkma, darıkma, canın sağ olsun. Aydan, çalışma, Allah, itele özümü. Darıkma, darıkma. Bak hele Nicar. İtele özü ayağına. Nefes al, ay sağ ol. Ayla, uzak, karnını koy, karnını koy. Aydan, ayla, Aydan, ayla, ayla. Ayla, ayla, beni, beni. Aydan, yıkın. Aydan, aydan. Biraz da, biraz da, biraz da. Yine ayağını koy. Aydan, telesme,
mı bu? Ayla! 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 Uzan, uzan üstüne. Ay sağ ol. Bu açar da patlamak. Dincel, dincel. Canımız kurtarsın. Dincel, Nicar, dincel. Dincel, telesme, nefes al. Aydan, alırım seni. Aydan, yattım. Aydan, ayağa kalkmak oldu. Önde sen, Nicar, telesme, gözle. Çekme, Nicar, gözle. İndi uzan üstüne. Uzan. Ayağa kalkmak oldu. Ay. Lay lay dedim yatasa, Kızılgül'e batasa. Yatasan. Nigar, devam et lan. Gel gel gel. Gel gel. Alınmadı. Gene Zavurgil'e iyilettiniz bu işi. Ya öldüler ev var. Oy da gel buraya gel buraya. Ay ama ne baş verdi. Ay Ayda ne baş verdi. Can verdi. Sen hiç. Ne olurdu orada, ne olmuştu, ne hissediyordu? Niye mümkün değildi? Düşürdü de dandım. Ne mani olurdu ki gitmek mümkün değildi? Bence mümkün değil. Çok çetindi. Çok çetindi. Çok çetindi. Nezir alsak ki Nigar o kadar çeti maniyeleri keçip, bu doğrudan doğru çetindi. Sen o boyda denize atlanmışsın, sen o boyda silindirden keçtin. Sen neler eylemişsin sen bunu? Çok çetindi bence. Benim işim çetindir. Onu senin hörümçey adam adını götürüp kullanan adam adını. Nezir alsak ki Aydan'la ilkini biz indi göndəririk. Növbəti oyuna hazırlaşmağa, ama Aydan mənə elə gəlir ki onun öhdəsinə gələcək. Baxmayaraq ki bir balıca sizə dələnib. Odur ki sizə uğurlar. Nəfəs alma, yaxşı Aydan, nəfəs alma. İlkin deyil. Mən isə Nigarı və Şəhriyarı göndərmək istəyirəm növbəti yarışa, hazırlaşmağa. Şəhriyar və Nigar, buyurun siz də növbəti yarışa hazırlaşmağa gedirsiniz. Sizin qarşıda çox gözəl bir yarış gözləyir. Paspartu, neçə açar? 4 açarımız var. Ooo, bəs bizim cəmi bir... Bu da mənim başımın açarını yəkir. Geçdik. Bura çox maraqlıdır. Ona görə ki, günəş çıxıb, elə bildim Bakıdayıq. Əməlli başlı istəyir burada. Və yuxarıya bir yaxşı-yaxşı baxın. Yenə də iki kanat. Və kanatın üzərindən iki bizim gözəl bir qızımız Aydan və iki doğlumuz ilkin keçəcək. Biri-birinə kömək edə-edə gedib həmin o şarlara çatmalıdırlar, balaca şarlara və onu dartıb kodu söyləməlidirlər ki, komanda yoldaşları kodu, şifrəni düzgün tapıb açarı əldə edə bilsinlər. Çünki cəmi bir açarımız var. Pələng deməklə dəstək olur, çünki orada eləyir ki, yəni başlamaq vaxtıdır. Hazırsınız uşaqlar? Hazırıq. Elə isə komandanı gözləyin, başlayıram. Bir, iki, üç, start. Yavaş, yavaş. Tələsməyin, bəli, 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 tarazlıyım. Hər ikimiz eyni vaxta... Amma ilkinin ayaqqabısı biraz bura üçün yaxşı deyil. Sol ayaq, sağ ayaq, sol ayaq, sağ ayaq. Get düz, get düz. Aydan, biraz da. Bəli, bəli, bəli. Aferin. İlkin. Aferin ilkin, aferin. Tarazlıyın bir-birinizi, tarazlıyın. Tələsməyin, tələsməyin. Tələsməyin, yaxşıdır, yaxşıdır. Gedin. Sol ayaq, sağ ayaq. Sol ayaq, sağ ayaq. Bəli, bəli. Sol ayaq, sağ ayaq. Bəli, bəli. Tələsmə, tələsmə Aydan. Getdi. Əla, bab elə, bab elə. Narahat olmayın. Bir, iki, üç. Sizdə olmaq. Əla, super, bab elə. Bir, üç. Qorxma, qorxma, Aydan. Qorxmayın, qorxmayın, bəli, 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 sakin. Tarazlıyım bir-birizi. Tələsməyin, tələsməyin. Tələsməyin, Aydan. Aysa. Tələsməyin, məni gözdə. Sən qaçırsan. Tələsməyin, tələsməyin, yaxşıdır, yaxşıdır. Yolun yarısını keçmişsiniz. Yarısını keçmişsiniz. Hər şey yaxşıdır, baxmayın ora. Ora baxmayın, çatanda hələli gedin. Bir-birimizə. Bir-birimizə. Baxaraq bir-birimizə köməli eləyik. Bir-birimizi nə qədə görmək olar? Bütün günü bir-birimizi görürük də. Öpərsən onu sonra. O da olar. Axırda. Axırda. Filmin sonunda. Finaldır da, onlar da. Olar, olar. Bir də mən gözləyək ki. Gör, bunun ürəyindən nələr keçirmiş. Asta, asta. Yavaş, yavaş, yaxşıdır, yaxşıdır. Yaxşı gedirsiniz. Yaxşı gedirsiniz. Tələsməyin, tələsməyin. Tələsməyin, yenə yavaş-yavaş.
Getdi. Tarazlıya, tarazlıya. Davay, yavaş. Gönlüm, tələsmin. Bəli, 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 bəli. Yaxşıdır, yaxşıdır, az qalır. İndi mən gedirəm. Çox az qalır. İndi mən gedirəm, gözlə məni. Jesti gördün onu, bax, bana gördün. Baysa, az qalmış. Getdiyiz, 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 getdiyiz. Aferin sizə uşaqlar. Yaxşıdır, yaxşıdır. Tələsmin, tələsmin, tələsmin. İkin, sən saxla Aydanı, o dağıtsın uşarı. Bəli, birinci Aydanı saxla. Gözlə, gözlə. Qofa, hələ, hələ yox. Hələ yox. Götürərsən. Biraz da yaxınlaşın, biraz da yaxınlaşın. Biraz da yaxınlaşın. Biraz da yaxınlaşın ki, hasad olsun. Artıq, bəli, bəli, yavaş yavaş, yavaş yavaş. Asta, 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 dart. Asta, dart. Dart, dart, şarı dart, dart, şarı dart. Şarı dart, dart, bəli. Nöqtə, nöqtə 84. Nöqtə, nöqtə 84. İndi sən saxla, ikinci. Var, ikinci. Mən üstümə gəlmə. 27, nöqtə, nöqtə. 27. Aferin, aferin, aferin. Hal aldı. Super, uşaqlar. Aferin sizə. Aferin. İlkin, Ayda, nə hisslər keçirdiniz? Nə hisslər keçirdiniz? Belə. Qorxmurdunuz ki, İlkin, qorxmurdunuz ki. Hər şey əladır. Qoy düşək, ondan sonra deyəcək ki, hələ burada. Burada ilkin varsa, deməli, hər şey əladır. Hər şey əladır. Buradan bizə gülümsəyən pələnglərə öz salamını göndərirəm. İcazə verin, düşək. Bravo, bravo, aferin. Aferin. Beləliklə, baston artıq neçə açarımız oldu? İki, eləsə, getdi. Biz bütünlükdə Atlantik okeanı bütün gözəlliyi ilə görürük. Çünki Ford Bayarın ən hündür zirvəsində dayanmışıq. Və hal-hazırda Şəhriyarı uzanıqlı vəziyyətdə görürük. Şəhriyar, necədir vəziyyət? Superdir vəziyyət. Adrenalin var, qorxu var, amma inanıram ki, bacararam. Necəsən? Neyə bilmirəm deyin? Üzə bilmirəm. Və indi mən elə vaxt itirmədən bu qaydanı başa salmaq istəyirəm sizə. Şəhriyar indi uzanıb görürsünüz. Kənan, mən bu açarları sənə verirəm. Sən bu açarlarla bunu, yəni bu açarlardan biri doğru açardı. Bunu açmalısan, açandan sonra isə bu qırmızı düyməni basmalısan. Şəhriyar isə qırmızı düyməni basandan sonra 5 saniyə gözləyirik. Şəhriyar 5 saniyədən sonra qırmızı düymə basılandan sonra gedəcək düz okeanın ortasına. Nigara çatanda əlindəkini atırsan, o kodun deyək ki, açarıdır. O oradan açacaq, kodu bizə söyləyəcək. Biz də kodu buradan qıfıla yığacaq. Çox uzun oldu amma. Bəli, yəni aydın oldu da hər şey. Çalış, yaxına at. Sən tez aç onu. 3, 2, 1, vaxt getdi. Obus tərəfində yox lan? Yox, yox, burada yox, burada. Biraz tez bax gedir. Qırmızı düyməni bas. Bəs salam, əlini çəkirsən. Və gözləyirik. Getdi, getdi şans. Hadi Şəhriyar. Eşk bilir ki, vətən ilə Yardım edən üçünü bilərəm. Tələsmə, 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 at, əla yaxınladı, hadi Nicar, hadi canım, hadi, hə qızım, hə. Nigar bacaracaq. Hə Nicar, hə. Sən, bir metrə qaldı. Tələsmə, tələsmə, səndə. Səndə, səndə. Su özü Nigarı aparırdı. Əla, tələsmə, tələsmə. Salondan uzaqlaşır, yoxsa mənə belə gəlir. Biraz dalga aparırdı. O, buradan gələcək səsi narahat olmuyor. Nigar, sən. Yox, yox, yaxınlaşır artıq, çatır, çatır. Çatır, o üzür, o bacarır, o çatır. Az qalmışsan. Küləyə baxa, tərs kimiyə. Nə
Külək aparır və o yaxınlaşacaq, yaxınlaşacaq. Az qalıb, az qalıb. Az qalıb, Nigar, az qalıb. Əhsən, Nigar, əhsən. Çatırsan, çatırsan, çatdı uşaqlar. Çatdı və indi açacaq, kodu bizə söyləyəcək uşaqlar. Super, Atlantik Okean. Uşaqlar, Şəhriyardan xəbər var? Yox deyilə bilə. Altı. Altı, dört, bir. İki, bir, altı, dört. Altı. Dört. Bir. Bir, sekiz. Sekiz. Bravo! Yaşasın Azərbaycan açarı bir. Ops, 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 gladiatorların 5 açarı var. Getdi uşaqlar. Bu qız başlayanda da ağın qaldırmışdı, qutaranda da. Niyə bilmirəm? Yəqin ki... Finalın həyəcanından gəlir. Həyəcanlı da, 100%, 100%. Hə, uşaqlar, mən istəyərdim bizim o qəhrəmanlarımızı dəvət eləyə gəlsinlər. Şəhriyar, halal olsun. Uşaqlar, nə hiss idin, nə duyğuydu, başa salınmıza. Həyatımda heç vaxt hiss eləmədiyim, hiss elədim. Uçurum. İnsan uçurur, bunu uçurur. Şəhriyar, yani, neçə litr su uddun? Mənə o maraqlıdır. Udmuyub mən. Neçə litr? Bir dəfə dərs oldu da, yenə nə qədər sucaqlar. Dadım bildim, xoşuma gəlmir, istəmirəm. Nigar. Mən də həyatımda bu ikinci dəfədir ki, mən üzürdüm. Nigar. Birinci dəfə Türkiyədə idi. Qorxurdum, amma bilirsiniz, su çox duzluydu orada, amma okean da baxdı. Amma onu deyim ki, sənə, sən çox qəşəng yüzürsən. Belə üzsəm. Super idi. Super idin və əhsən sizə final üçün çox gözəl bir oyun nümayiş etdirdiniz. Onu da deyim ki, finalda doğrudan da çox gərgin mübarizə getdi. Və 5 açar qladiatorlardadır. Bizdə də indi olanımız budur, da iki adım. Bir-iki dənə də bizdədir. Bir-iki dənə də bizdədir. Yox, lənət, fənanın sözü olmasın. Və gəldik, indi bu bir yaddaş oyunudur. Mən bura Kənanı dəvət etmək istəyirəm. Yaddaşına bələdəm, əminəm, mən komandamda olan iştirakçıların gücünə, qüvvətinə, ağlına bələd olub onları yarışmalara göndərdim həmişə və Kənana da inanıram, ağlına və yaddaşına. Bilmirəm, sən kimi yaddaşına güvənirsən? Bizdə hamının yaddaşı maşallah yaxşıdır, içi mən qarışıq, hələ pastonu demirəm. İlkini mən bu yarışmaya qatmaq istəyirəm. Buyur İlkin. İlkin və Kənan... Bu bir dostluq mübarizəsi olacaq hər halda. Dostluq sad burda, yalanla şeylərlə. Dostluq sad nə, bir deyə bunu götürür, çıxartır. Əsas budur. Yalan danışmağın nə mənası var ya dostluq? İnanıram ki, yalan danışdır. Zarafat edirəm. Zarafat edirəm, amma sözü zarafata salıb. Bax, uşaqlar, gördüyünüz kimi burada 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 taxta parçası var. O taxta parçaları elə belə taxta parçalar deyil, onların digər tərəfində şəkillər var. Və biz Bayardın bu gözəl qəpiyini atacaq. İndi tərəflər seçəcək, kimin tərəfinə düşsə, ondan başlayacaq. Bu, yaddaş oyunudur, hər halda bilirsiniz. Əgər sizdə açdığınız kartlar, şəkillər uyğundursa, qoyub yanınıza, bura qoyub, davam edirsiniz. Üç dəfə belə olsa, siz artıq qalibsiniz.
Yox, əgər ikinci uyğun gəlməlisə, növbəti komandaya keçir. Və orada bir kəllə var. Qorxulu. Allah eləsin ki, yəni bu sizin qismətinizə çıxmasın, amma çıxacaq hər halda. Yəni bu o deməkdir ki, siz oyunu verdiniz növbəti komandaya, davam eləsin. Açar, baxıb nə edir? Yəni, bəyat da ki, siz... bəyat da ki, siz oyunu növbəti komandaya təhvil verirsiniz, amma açarı yox. Aydındır. Pələng yoxsa Bayart? Monika, pələng. Pələng. Yes, Monika. Böyle deməkdir ki, Kənan başlayır. Onsuz da kartları tanımırıq, ona görə də. Bəli, buyur. Başlayaq buradan. Hörümçək. Burası çeynə qoyuruq. Və... Son. Təsir. İlkin buyur. Devam edir ilkin. Devam edir ilkin. Kenan, buyur. Bu senin növbəti kartların. Ve bu da açtığın növbəti kartların. Bravo! Ve bu o deməkdir ki, halal xoşunuz. I like you more. Açar qladiatorlarındır. Qladiatorlar! Beləliklə, qladiatorların neçə açar oldu? Paspartu? 6! Bizim neçə açarımız var? Xəzinə! Mən bir dənə söz demək istəyirəm, Mətanət. Mən sənə təşəkkürümü bildirirəm. Mən də sənə zaur. Minnətdaram. Çox gözəl tərəf müqabilisən. Yəni, mən zövq aldım səndən veriliş aparmaqdan. Mən də həmçinin. Şala, gəlin aparıcılarımızı alqışlayalım. Ən ikisindən bravo, ən mükəmməl portbari yalnız bunlar apara bilər. Adam üstə Allah var. Bizdən çox qazan aparıcılar olub, bir də paston və pasport olub. Bunlar da. Və biz Monikanı da gözlətməyək, onu da ürəkdən almışlayaq. Monika! Monika, pələngləri yerinə qov! Sonuncu dəfə. Qamısı kimə dəyəsə, geyib girər orada. Doğrudan da belədir. Bizdə babat vurur, ha, yəni. Getdilər artıq. Ay, sən harada durmuşsan? Əli, köməkdə lazımdır satmasın. Həmçə satmasın, həmçə otaqda öyrəkdir qaradan. Və qapımız açılır, sehirli qapı. Qapı sonuncu dəfədə açılır. Və o bayadlar sonuncu dəfə tökünəcək orada. Bilmək olmaz, bilmək olmaz. İnşallah. Bir də qapınlar. Qula gələcəkdir. İnşallah, final gününə görə bir gürültül alqışlarımız gəlsin. Azərbaycan qazandı, belə deyəcək. Azərbaycan, Azərbaycan, Azərbaycan! Və Monika, pələngin başını çevir. Monik? Eşk olsun Monika ya. Beləliklə, qladiatorların neçə açarı var? Altı! Altı açarımız! Mutantların isə iki açarı var. Ona görə siz dörd açarı əldə etməlisiniz. Üç,
2, 1, getdiniz. Getdir, getdir. Get, Ali. Fırat. Getdiniz uşaqlar. Axıra kimi dağıt. Siz buna qadirsiniz. Siz finala buna görə gəldiniz. Birliyinizə görə, cəsarətinizə görə, gücünüzə görə gəldiniz. Eşq olsun sizə. Eşq olsun uşaqlar. 2 nəfər. Ay bizə də saxlayın. Getirin, getirin, getirin. Gəlin. Ah, insafınız olsun. İnsafınız olsun. Az götürün. Sen sağ ol size. Sen böyle bir devam edin. Siz mükemmelsiniz. Siz asıl gladiatorlarsınız. Gladiatre. Gladiatre. Sen. Çok maçtı. Orada bayanlar çoktu. Yani onsuz da oradan bunlar sizden de. Herkesin ispatı. Herkesin ispatı. Maşallah. Devam edin, devam edin. Bela, gladiatorlar, siz süpersiniz. Gelin, gelin, gelin. Gənimət bilir, gənimət bilir, onu da gənimət bilir. Halaldır uşaqlar sizə, halaldır. Tələsin uşaqlar, süpersiniz. Süpersiniz. Kenan yerdekileri de götürün. Saklar, saklar, kaydır. Çalar, kapı bağlanır, tez. Kapı bağlanır, gel. Sabit Şehriyar, nigar. Tez, tez, tez. Tez. Tez, tez, tez. Tez, tez, tez. Tez, tez, tez. Geçtiniz, geçtiniz, geçtiniz. Maşallah. Vaxtımız çox olsaydı yığardı. İnşallah mən istədiyim ki hava aldı ya. Bərabər demək olar getdi. Düzü pul alsaydı çox yığa bilmədi. Amma yaxşı. Biz artıq bizimki qutarmışdı sizdən yığırdıq. Halal edin. Halal edin. Halal uşaqlar. Bu final günüdür. Ona görə istəyərdim ki təəssüratlarınızı öyrənək Kənan. Mən bilirəm ki Azərbaycanda hal-hazırda aparıcı olaraq sizin iştirakçı olaraq bizim yerimizdə olmaq istəyənlər çoxdur. Çox insanlar var. Və bizi bura seçənlər üçün, bizi bura məsləhət görənlər üçün təşəkkür edirəm hər kəs. Və əsas önəmli olan odur ki, burada bunlar qazandı, biz qazandıq. Azərbaycan. Burada Azərbaycan adı səsləndi. Azərbaycan qazandı. Nigar. Nigar. Mən indi öz rəqiblərdən danışmaq istəyirəm. Mənim ən yaxın rəfiqlərimdən biri Zahiradın. Və mən demək istərdim ki, onlar da çox gözəl bir komandadır. Çox əziyyət çəkiblər. Bəli, çox əziyyət çəkiblər. Və məncə bugün biz hamımız qalib gəldik. Eşq olsun, Şəhriyar. Valla təşəkkür edirəm Gənclər İdman Nazirliyinə, Azad Azərbaycan Telekanal, Zaur sənə, Mətanət sənə, ürəklərimiz bizim. Çox sağ olun ki, bax bugün bu enerjini siz bizə verirdiniz. Çox sağ olun. Və bizi ilə bir yerdə eləyən bütün Azərbaycanlı olan həmkarlarımız, müğənnilər, aparıcılar, dünya çempionları, idmançılarımız. Və biz fəxr edirik ki, biz buradayıq. Bizim yerimizdə yenə də çox insanlar ola bilərdi. Azərbaycanın bütün insanı ola bilərdi. Təşəkkür. Hamı istəyirdi. Ajataj var. Və var olsun Azərbaycan. Mən öz minnətdarımı bildirmək istəyirəm. Məni buraya dəvət elədiyiniz üçün bütün yəni buradan Azərbaycan xalqına böyük salamlarımızı göndəririk. Burada doğrudan da biz böyük bir deməli iş olsun. İş demək olmaz amma böyük bir iş elədik. Çünki Fransada böyük Azərbaycan adını səsləndirdik, uzatdıq. Sağ olun. Əli səndən başlayaq. Çox bir də biz öz minnətdarlığımızı bildirmək istəyirik. Həm idmançılarımızın adından, həm bütün iştirakçı, bütün tanınmış Azərbaycan görkəmli insanların adından. Çox sağ olun, minnətdar. Və ən əsası, uşaqlar demişkən, burada Azərbaycan adı səsləndi, Azərbaycan bayrağı yüksəldi. Bravo, Azərbaycan. Burada. Mən
Mən uşaqlıqdan istəyirdim bura gəlmə və mənim arzum... O da balacaydı, yaşı çatmırdı. Mən bu çətinlikləri dərk etmirdim əlbəttə ki. Bu oyundan deyə bilərəm ki, mən çox şadam həmin komandayla vuruşmaq demək olmaq. Yarışmaq, amma bu yarış elə bir ki oyundur. Biz də elə bir ki uşaq kimiyik burada. Amma nə qədər zədələr aldı sana. Zədələr aldı, keçəcək. Amma bu dostluq daha da möhkəmləşdi və... Meraldan, ilk öncə... Azərbaycan xalqına buradan salamlarımızı yetiririk bütün dəstə adından. Onu demək istəyirəm ki, Ford Bayer təkcə şov deyil, burada insan özü üçün qoyduğu sərhədləri aşır. Özünü tanıyır. Onu demək istəyirəm ki, burada hər kəs özünü tanıyır, özünü kəşf edir. Ford Bayer isə bugün Azərbaycanı kəşf edir. Bravo. Azərbaycan Azərbaycan Teleradio yayım şirkəti bugünə kimi heç bir kanalın etmədiyi bir layihəni həyata keçirdi. Mən öz təşəkkürümü bildirirəm hər kəsə. Əziyyətli olan və Gənclər İdman Nazirliyə təbii ki, dəstəyim verdi. Bu hansısa bir millətlər arası və yaxud da dövlətlər arası bir yarışma deyildi. Burada Azərbaycanlar yarışdı və burada Azərbaycan təşəkkür edirəm. Mən bilirəm ki, birazdan burada aləm deyəcək bir-birinə, ona görə mən də təşəkkürlərimi bildirmək istəyirəm. Yəni, bizə güvəndiyiniz üçün Azad Azərbaycan Telekampaniyası, bizə güvəndiyiniz üçün Gənclər İdman Nazirliyi, sizə minnətdarlığımızı bildiririk. Bu çəkiliş qrupuna Fransanın ALP şirkətini dərin təşəkkürümüzü bildiririk. Bravo sizlərə, süpersiniz. Hər kəsdən uşaq kimi maraqlanırlar, valla. Möhtəşəm. Super. Bax, mən nəyi möhtəşəm deyirəm? Onlar fransız dilində, biz Azərbaycan dilində. İnanın, bir-birimizi necə anladıq? Onlar çox peşəkardılar. Biz də onlardan geri qalmadıq. Jəm-jəmə deyə-deyə bir-birimizi anlayırıq. Yaşasın Azərbaycan! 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 Bayardıları saymağın ən həyəcanlı andı indi ekran qarşısında tamaşaçılar oturub böyük səbirsizliklə gözləyir ki, görəsən kimin bayardı çox oldu və kim qalib olacaq? Başlayaq bizdən. Başlayaq mutantlardan. Mutantların ki, gəlsin. Paspartu, Pato, Hitos, Pato. İki açarla görməyiləmişik biz, iki açarla. Nəyə külürsən, olanlar odur da, Pato. Böyük həyəcanla. Monitora baxırıq. Bu ən həyəcanlı andı. İndi tamaşaçılar da bunu gözləyir. Əminəm ki, böyük həyəcanla. Çünki 10 həftə mübarizə aparmaq hər oğlun işi deyil. Burada ürək səsləri olacaqdır. Oradan da. Həyəcan musiqisi səslənir. Kadr arxasında. 600-dən çox olsun. 638. 800. 550. Yox, 800 oldu. 400 Allah xeyir versin. 600 götürün çıxın gedin. Mindən yuxarı. Mindən yuxarı. Eş olsun. İki açarla 1180 bayaq toplamaq hər olun içindir. Və indi qladiatorların bayaqlarını hesablayırıq. Maşallah. Sizdə maşallah. Siz... Orada əlavə Azərbaycan qəpikləri var. Orada 50 qəpili, 20 qəpili var. İndi bizdə 900. Şoka salmayın bizi. 2000-ə yaxın olar. 1170. Çalışsınıza layiqsiz. Siz qələbəyə layiqsiz. 2000-ə olar. 1570. Min yedi yüz. Çok güzel rakabet. Çok sağ olun. 1600. 1600. 1700. 1700. 1700. 2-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 
sağ olsun. Kudretli Azerbaycan'a bir gürültülü alkışlarımız gelsin. Ben Ersan Ocakçılar ve hemen sonunda özümün bir sürprizim, bir hediyem olacak. Aha.
Bu hediyə Monika Azərbaycana gedir. Bu hediyəni mən Ford Bayara gələndə düşünmüşdüm və nəhayət ki bunu indi edəcəm. Yes! Və bu məhz gladiatorların arasında həqiqətən də böyük şücayət göstərən Nigar xanıma təqdim edirəm. Eşq olsun. Eşq olsun, eşq olsun. Təbrik edirik sizi. Uğurlarınız bol olsun. Və bura Ford Bayarıdır. Gəl biz də qucaqlaşaq da. Siz 10 həftə ard-arda bizə Fransanın La Rochelle şəhərində yerləşən Ford Bayar. Atlantik okeanı üçün darxacam. Ford Bayardan baxdınız və biz Atlantik okeanın düz ortasından 10 həftə sizləri salamladıq. Biz bununla qürur duyduq. Eşq olsun Azərbaycana deyirik. Növbəti görüşlərə dək deyirik. Çox həyəcanlıyam çünki doğrudan da bura çox həyəcanlı.